Salam kanalımı izləyicilər, necə sabahınız xeyir olsun. Hal-hazırda Tarqovdayam. Starbucks'ın yanında. 13 yanvar 2024-cü ildir tarix. Güzel qar yağmağa başladı, hava qəşəng soyuldu. Yavaş-yavaş yeri 8-ə doğru getmək istəyirəm. Sizlər üçün Bakını gəzək, paylaşaq. Siz də oturun evdən baxın. Aha. Burada bir şey gördük. Salam dostum, nətərsən? Bu yazıq heyvanlara bir ev təşkil etsələr yaxşı olardı. Bunlar da soyuqdan donur bu dəqiqə. Şəhərdə adam azdır. Bugün 6-cı gündür. Normalde burada adam çox olardı bu vaxtlarda. Gedirəm soyuğa da istəyirəm yarmarkasına. Daha sonra geçsəm belə boşa düşən kimi səs-küy çox olacaq orada. Bu il yarmarkaya gedən kimlər olub dostlar? Bir də qeyd edim ki, kanalımızda yarmarkanın videosu var. Girib baxa bilərsiniz. Videoları paylaşmağı unutmayın. Bəyənin, paylaşın, kanalımıza abunə olun. Dəstək verin bizə dostlar. Çox sağ olun. Xoş gəlmiş. Sağ olun. Soyuq əllə yarmarkasına girmədim. Çünki səsküy var. Mahnını qoyublar orada. Dərsiməz mahnı olanda təhlif haqqı olur. Müəllif hüquqlarına görə mən paylaşa bilmirəm. Dostlar, kanaldakı videolar xoşunuza gəlirmi? Videolarda nəyi bəyənmirsiniz? Onları qeyd edin, zəhmət olmasa kommentarilərdə yazın. Mənim üçün fikirləriniz maraqlıdır. Videoların altında dostlar bu Azərbaycanın yaratdığı yeni startup var, Coffee Hall layihəsidir. Kanalımıza dəstək olmaq istəyirsinizsə oradan bizə Coffee Hall olaraq dəstək ola bilərsiniz. Aşağıda hər videonun altına linki qoyuram. Eyni zamanda bizim xarici səfərlərimiz zamanı bizə dəstək olan sponsorlarımızdan Haro Travel'ın web səhifəsində qoymuşuq. Instagram səhifəsində qoymuşam. Əlaqə nömrələri də var. Münasib qiymətə turları əldə edə bilərsiniz. Şəhərdə ərəblər yaman çoxalırdı bu dəfə. Keçən ay heç bu qədər ərəb yox idi. Gəldiyim McDonald'sın yanına. Bugünkü videomuz qısa olacaq dostlar. İzləyən hər bir kəsə təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın. Hər birinizdən dəstək gözləyirəm. Bir ildən artıqdır ki, mən bu kanal üçün videolar çəkirəm. Bu kanalın inkişaf eləməyini istəyirəm. Və sizdən dəstək gözləyirəm dostlar. Kanalın videolarını paylaşın, like edin, abunə olun. Və orada bildiriş düyməsi var. Bildiriş düyməsini də seçin ki, yeni videolar paylaşanda onlar birbaşa gəlsin sizə.
Və siz tez baxa bilərsiniz. Hələlik dostlar, sağ olun.